Somalı çöylüydü, indi deyir ki, mən giyə durmuram, heç şey eləmirəm. Somalı uşağın valideynisiniz? Bəli. Övladınız? Hacı Əhməd. Hacı da qədər zəng olunub da həmin o idarə şey qrupdur, nədir ora, qurun rəisi. O da deyir, bugün gəldim, gəldim, hələ də gəlib çıxmıyor. Bu cəmaat da hamısı burada da öz pulunla müayinələr edir. Yalnızdan göndərib bura, özü də gəlmək istəmir. Sizin o uşağınızın neçə yaşı var burada xəsarət? 4-cü sinifdə hamısı bir sinifin uşaqlarıdır. Göndərirdi, indi hamı da öz pulunla, öz şotuyla müayinə edir. Belə şey olur be. Bəs yaşa hadisə ilə bağlı nə deyib, yaxınlaşan, sizə müraciət eləyən, kömək göstərmək? Bu da həyvan insan işlərində nömrəni almış, zəng edirəm ki, deyir, gəlir, hələ də gəlib çıxmıyor. Bak tam bu bir dakika bak gördüğünüz gibi hamı öz puluyla neydi, mani edir. Aydın. Muzi, rengin hamısını öz puluyla neydi. Oldu. Belə şey oldu. Uşağın vəziyyəti necədir sizdə? Normalde uşağın vəziyyəti normaldır. Yani ki, bosa əğrəmdən sinik olmalıdır, başka bir resmi şey yok. Eləyiblər sinika? Yani, öz pulumuzdan, pulumu verilir ki, müalicə edir. Öz hesabınızı edir. Evet.